Azərbaycanın şəxsiyyətinə salam. Əvvəlcə mülki sakinlər bir-birinə dava edir. Ondan sonra atıcı silahlar işə düşür. Bir neçə saatdan sonra mina atanlarla əraziləri zərbə altında saxlayırlar. Zirehli texnika regiona yer edilir və iki ölkə arasında ciddi münaqişə baş verir. Söhbət Qırğızistanla Tacikistanla gedir. Məhz Xəzərin o biri tayında baş vermiş bu ciddi problem regionun özündə də hansı hadisələrin baş verdiyindən bizi hal eləyir. Nəzərə almaq lazımdır ki, əslində qalsa bu ölkələr sakit ölkələrdir və onların faktiki bir-birlərinə qarşı iddiası olmamalıydı. Amma sərhəd problemi bu iki ölkəni qısa bir zamanda bir-birinə düşmən elədi. Hal-hazırda vəziyyət nədir? Digər tərəfdən ümumiyyətlə bu tip problemlərin Asiya ölkələrində baş qaldırması hansı məqamlardan xəbər verir? Və nəzərə almaq lazımdır ki, keçmiş SSR-nin bir sıra ölkələri arasında bu tip sərhəd problemləri var idi. Və onlar ara sıra özünü bir uza verir. Bu istiqamətdə danışmaq niyyətimiz var. Real intervyuda politolog Eldar Namazovla təbii ki, bu məsələlər barəsində danışacaq. Eldar mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Dəvət sizə təşəkkür edirəm. Çox sağ olun. Eldar mənim, həqiqətən də belə baxanda Xəzərin o biri tayı həmişə sakit region olub. Düzdür, 90-cı illəri çıxmaq şərti ilə. Amma birdən-birə məhz sərhəd iddiası ilə Qırğızistan və Tacikistan arasındakı bu münaqişənin biraz geniş baxsaq, kökü hardadır və hansı məqamlara gətirib çıxarda bilər? Bilirsiniz, əzim, Sovetlər Birliyi dağılanda avtomatik olaraq bu inzibati sərhədlər dövlətlərarası sərhədlərə çevrildi. Və beynəlxalq təşkilatlar da, ATƏT də, BMT də həm Azərbaycanı, həm digər bu posovet dövlətlərini məhz həmin sərhədlərin əsasında qəbul edirlər. Amma bunu rəsmiləşdirməyin kifayət qədər çox yol aparan bir məsələdir. Yəni, dövlətlər arasında görək komissiyalar olsunlar, əvvəlcə demarkasiya aparsınlar yerdə o sənədləri. Sonra delimitasiya, yəni sənədlərlə, xartələrlə, iki tərəfli müqavilələrlə. O proses hələ kifayət qədər ləngiyir, hələ o proseslər başa çatmayıb. Və adətən respublikalar MDB daxil olanda da bir-birinin sənədlərini tanımışlar. Ona görə də burada ərazi iddialardan o qədər də söhbət getmir. Hansısa bir yerlərdə, iki yerlərdə. Tarixə nə bilim qarşılıq olub, Sovetlər dövründə də. Bu tarlanı kim istifadə edib? 50 il bir tərəf istifadə edib, 10 il başqa tərəf istifadə edib. Sovet dövründə hiç baxmırdılar ki, bu nə sərhəddir, bu hardan keçir. Ancaq indi isə bu mübahisə doğurur. Və bir çox yerlərdə siz haqlı olaraq dediniz ki, sakinlərin arasında başlayır bu münaqişə və ondan sonra da artıq sərhəd qoşunları ya da ordu qoşulur bu məsələlərə. Ancaq mən sizə bir söz deyim, burada bir məsələdə istisna var. Ermənistanın Azərbaycana qarşı iddialarına bağlı. Ermənistan bugün də hələ Azərbaycanın sərhədlərini tanımaq istəmir. Erməni tərəfinin mətbuatını oxusanız, orada açıq deyirlər ki, biz Azərbaycanın sərhədlərini tanıya bilmərik. Yəni tanısaq, deməli biz Qarabağdan əl çəkməliyik. Yəni bunu hətta onlar qəbul etmirlər. Düzdür, düşünmürlər ki, sən qonşunun sərhədini qəbul etmirsənsə, deməli sən öz sərhədini də qəbul etmirsən. Deməli, sol altında təkcə Qarabağ olmur, sol altında Həmizan Gözür da sol altındadır, deməli, İrvan da sol altındadır, Göyçə Mahal da sol altındadır. Onlar bunu dərk eləmirlər, ancaq ümid edirəm ki, yaxın zamanlarda başa düşəcəklər ki, bizə qarşı rəsmi ərazi iddialarına çıxış eləmək necə onlara baha başa gəlir. Ancaq qayıtsaq bu Mərkəzi Asiya, bilirsiniz, o sakit, siz dediyiniz bir region, o elə bir üçün tufan qabağı bir sakitçilikdir. Bir tərəfdən açıq deyir, Rusiya bu yaxınlarda açıq Prezident Putin bəyan etdi ki, bizim ərazilərimizi götürüb çıxıb müstəqil olublar bəzi dövlətlər. Və deyir, biz buna dövcürük ki, ona görə üçün onları dost sayıraq. Yəni, onlar başqa siyasət yürütsə, deməli, Rusiya həmin ərazilərlə bağlı iddiaları qaldıra bilər. Hamı da başa düşdü ki, burada iş növbədə söhbət misal Qazaxıstandan gedir. Hətta bu vaxtda Rusiyanın dövlət dumasının bəzi diplomatları rəsmi çıxışlar etdilər. Qazaxıstan tərəfindən onlara sərt cavab verildi. Hətta prezident səviyyəsində cavab verildi. Digər tərəfdən
Çin'in orada nüfuzu getgide daha da güclənir mərkəzi Asiyada. Və nəhayət ABŞ indi başlayır Əfqanistandan öz qoşunlarını çıxartmağa. Əfqanistanda indi mövcud olan hakimiyyət bəlkə də heç bir ildə tap gətirilməyəcək. Talibana qarşı. Talibana qarşı. Və orada Taliban orada hakimiyyətə gəlsə, deməli onların da təsiri, İslam qruplarının radikallaşması, bu həm Tacikistanda biz görəcəyik, həm Özbəkistanda biz görəcəyik. Yəni Tanrı bu xalqları qorusun və o bölgə bizim üçün çox vacib bir regiondur, bölgədir. Bizim qardaş Türk dövlətləri orada yerləşir, Türk xalqları orada yerləşir. Amma gələcəyə baxanda kifayət qədər nigerançılıq var o bölgənin taliyi üçün orada bu sabitliyi qoruyub saxlamaq mümkün olacaq, yoxsa yox. Mən Qazaxıstanın şimal sərhədlərindən tutmuş, Əfqanistanın şimal sərhədlərinə qədər böyük bir regionla bağlı bir sual vermək istəyirəm. Bəlli məsələdir ki, məhz Qarabağda biz qalibiyyətə əldə edəndən sonra biz üçün iqtisadi layihələr çox önəm daşıyır və məhz Çinin Avropa ilə birləşdirilməsi bizim konkret marağımızdadır. Və həmin o planlaşdırıldığımız yollar da həmin o dediyim ərazilərdən keçir. Və birdən-birə həmin o ərazilərdə belə münaqişə ocaqlarının yenə də alışması bizim özümüzə də çox ciddi zərbə vura bilər. Əslində qalsa bizim mega layihələrimiz hamısı qalacaq sual altında. Burada hansı maraqlar ola bilər bu? Kimin marağında ola bilər bu? Bilirsiniz, mən belə bir təhlükəni görürəm, ancaq o təhlükəni mən o qədər böyük saymıram. Nəyə görə? Hətta orada ərazilərə nəzarət uğrunda mübarizə aparan həm dövlətlər, həm etnik qruplar, onlar adətən məsələn ona çalışırlar ki, həmin o böyük strateji ipək yolunun bir hissəsi onların arasından keçsin. Çünki onlar da mənbir dividentlər qazandırlar. Yəni, min illərlə bu qayda var idi ki, bu deməli, yolla ticarətə heç kim mani olmalı deyil. Hansı bir dövlət başlayanda mani olmağa, əksən ona qarşı müharibə ilə nə olurdu üçün? Niyə imkan vermirsən ki, həmin ərazidən, deməli, həmin o yollar davam etsin və ticarət davam etsin? Onun görə də bu layihədə hamı maraqlıdır. Hətta bir-birinə mübarizə aparan tayfalar da, dövlətlər də, xalqlar da hamısı maraqlıdır ki, məhz onların ərazisindən keçsin bu yollar üçün, onların da mənim bir qazancı olsun. Qazancı o mənada yox üçün, kimisə öldürüb soyacaqlar, əlindən mallarını alacaqlar. Qazancı o mənada üçün oradan yollar keçəndə tariflər olur, dəmir yolunu istifadə edirsən, tariflər olur, avtomobil yolunu istifadə edirsən, tariflər olur. Onun görə də həmin bu böyük strateji layihələr mən əminəm üçün həyata keçəcək. Onların tarixçəsi min illərlə davam edir. Bu hamıya lazımdır, hamı başa düşür üçün bu vacibdir. Ancaq orada o nəzarət uğrunda və bu layihənin bir hissəsi olmaq uğrunda şiddətli mübarizə gedə bilər, qanda tökülə bilər. Ermənistan indi üzr istəyirəm, özünü belə girir ki, mən o layihənin üzvü olmalıyım. Çindən gələn yol mənim arasından keçməlidir. Onlar ölürlər, istəyirlər ki, buna nail olsunlar. Ancaq da onlar Azərbaycana ərazi iddialarına, çıxış elətdiklərinə görə faktik olaraq bütün bu beynəlxalq layihələrdən kənarda qalıblar. Qırğızstan, Tacikistan, Qazaxıstan, Özbəkistan, Çeçenistan, İnquşetiya, Azərbaycan, Ermənistan və Azərbaycan, Gürcüstan. Bu cütlüklərin hamısının arasında sərhəd problemləri var. Və Azərbaycanın adı iki dəfə hallandı. Mən o siyahını özüm üçün hazırlayırdım. Düzdür, Çeçenistan və İnquşetiya subyekt olsa da hər halda özlərinin sərhədləri var. Rusiyanın daxili məsələsidir. Hə, daxili məsələsidir. Amma məhz bizim bu Ermənistanla olan məqamlarımız mənə çox maraqlıdır. Bəlli məsələdir ki, biz avtomatik olaraq həmin o Sovet dövründən qalmış sərhədi qəbul edirik, amma Ermənistan hətta Şurnuxu kəndiyinə bağlı, Süniklə bağlı problemləri yenə də ortalığa atır, yenə də sərhəddə hansısa ciddi münaqişə yaradır, atışmalar baş verir. Bilirsiniz, gəlin, orada o şəhıda Azərbaycanla bağlı yalnız bir bəndi qoyaq. Bu, Ermənistanla Azərbaycan. Gürcüstanla bizim ərazi problemlərimiz yoxdur. Hətta o ABD ilə bağlı da o müzakirələr o xarakteri daşımır üçün onlar Azərbaycana ərazi iddialarından çıxış edirlər. Onların ilk təklifi belə olmuşdu üçün bu ABD-nin
80% bizim ərazimizdəndir. Azərbaycan hissəsində 20%-dir. Gəlin ondan da böyük ərazini biz sizə verək, mübadilə edək və buna ərazi iddiası kimi bunu qəbul etmək biraz düzgün deyil. Mən ümid edirəm ki, Gürcistan ilə Azərbaycan arasında heç bir konflikt olmayacaq. O müzakirə predmetidir, inşallah onu da yolunu tapacaqlar və həll edəcəklər. O üçün qaldı Ermənistanla burada vəziyyət kifayət qədər mürəkkəbdir, nə mənada mürəkkəbdir. Heç bir postsovet məkanda, heç bir başqa respublika belə açıq aydın o birisi qonşu respublikanın ərazilərinə belə iddialarla çıxış eləməyib və işğalçı siyasət yürütməyib, torpaqları işğal etməyib. Misal üçün, bu Ermənistan bu mənada istisna haldır bütün respublikaların arasında. Və indi də Ermənistanın özündə gedən proseslərə biz baxanda, biz görürük ki, onlar özlərini elə bir quyuya salıblar ki, oradan hələ çıxmağın yollarını da tapa bilmirlər. Ağılları yoxdur. Bəli, misal üçün. Bax, bu sərhəddir. Zəngəzurda bu sərhəddir, dövlət sərhəddidir. Ermənistanın özündə qanun var, sərhəd haqqında qanun var. Həmin qanuna görə sərhədyanı zolaq olmalıdır. Hər dövlətdə bu var. Yəni, düz sərhəddindən başlayaraq bir neçə kilometr sərhədyanı zolaq olur. Adətən bir 5 kilometr olur nə qədərsə. Orada hətta yerli sakinlər də sərhədçilərin icazəsi olmadan ora girə bilmirlər. Yalnız icazə ilə, razılıqla ora gəlirlər, gedirlər. Təsəvvür edin, Ermənistanda, Azərbaycanla Uzangezurda sərhəddə gündə bir insident baş verir. Nə insident? Ermənin çobanı gəlir öz sürüyünlə, düz sərhədin yanından da orada gəzir, sürünün yarısı qaçır Azərbaycan tərəfə. Bunların başları xarab olub. Sənin sürün nə gəzir Azərbaycanın sərhədində? Sən dövlətsənmi? Sənin dövlətin sərhədin varmı? O sərhədin sənin qanunda göstərilən sərhədyanı zolağın varmı? Sən gəlib bu sakinləri niyə tutub oradan çıxartmırsan 1-2 kilometr, 3 kilometr aralığa üçün bu sərhəd boyu burada zolaq olmalıdır, sən bura icazəsiz olun. Bəlkə o bizim casusumuzdur. Bəlkə oradan bütün informasiyaları yığır, gətirir Azərbaycana təhvil verir. Yəni, burada dövlətçilik təfəkkürü də yoxdur. Dövlət üçün öz sərhədlərini tanımır, sərhədlərini qura bilmir. Onun nə dövlət ola bilər? Mən həmişə demişəm ki, bu Ermənistan bu geopolitik bir projedir. Onu kağı üzərində vaxt ilə çəkiblər, sonra da çalışıblar onu reallaşdırmağa. Onlar da elə öz dırnaqarası dövlətlərinə də elə geopolitik proje kimi baxırlar. Yəni, onların davası da Çin, Rusiya, Amerika gəlsin onların əvəzinə Türkiyə ilə, Azərbaycan ilə vuruşsun, dava eləsin, torpaqlarımızı alıb onlara versin. Nəyin hesabına onlar ya Türkiyənin ekspansiyasının qarşısını alırlar, nə bilir, ay balam, sən get öz əhalinə bir hələ günahla, sən get öz çobanına bir başa sal üçün, sərhədin yanında otarmaq, heyvan otarmaq olmaz üçün, sən sürünün yarısı qaçır o tərəfə, sən bir dövlət kimi özünü apar, öz əhalinin qayğısına qal. Və o cümlədən sərhəd məsələlərində, dediyim kimi, bax, onlarda indi internetlərin 100% hamısı demək olar ki, onunla bağlıdır ki, hətta Ermənistan kağız üzərində qəbul elədiyi qanunları, heç ondan xəbərləri yoxdur ki, yerinə yetirmirlər, riayət etmirlər. O sərhəddin, sərhəd boyu nə gəzir orada o cəmaat, nə otarırlar onlar düz sərhəd boyu üçün, nə sərhədyanı zolağa baxırlar, nə dövlət sərhədinə baxırlar. Onun üçün onlar öz ərazilərində qayda qanun yaratmalıdırlar. Təəssüflər olsun ki, onlarda bu dövlətçilik təfəkkürü yoxdur. Yalandan deyirlər 2000, bizim 3000 təcrübəmiz var. Biz görürük də onların öz dövlətlərinə münasibətini, öz sərhədlərinə münasibətini. Bax, o Zəngəzurda da bütün o incidentlərin hamısı, bax, o Ermənistanın daxilində bu hərc-mərcliklə bağlıdır, qansızlıqla bağlıdır, siyasətini tanımır, qubernatorlar başnazirə tabi olmurlar. Başnazır gələndə qubernatorlar ona fitə basırlar, sonra başnazır gedir, polisi göndərir, bəzi şəhərlərin merlərini həbs eləyib aparırlar prokurorluğa ki, sən niyə biz dövlət rəhbərinə qarşı belə bir hərəkət elədin? Bax, belə bir durumda təbii ki, İlqar, belə bir incidentlər olacaq, onun üçün adamlar qalıblar yəhsiz. Orada yaşayan hətta bu yerli cəmaatın elə bir şeyin yəhsi yoxdur. Sərhəd qoşunları da yoxdur. İndi onların axırıncı qanunları var ki, kontrakt üsulu ilə orduya çağırılanların yaşını 65-ə kimi qaldırıb.
pensiyacı adamı ya, 65 yaşında adam. Ona göre ki gəncləri müharibədə qırılıblar. İndi onlara silah paylayırlar ki, sən hesab edersin, sən orada xidmət edirsən. Öz kəndində gecələrə çıx orada, otur bax. O tərəfdə Azərbaycanın da dronlarla, İsrailin LoRa raketlərinlə, hamısı müasir 21-ci əsrin ən güclü ordularından biri dayanır. Bu tərəfdən də 65 yaşında pensiyacılara silah paylayırlar ki, get sərhədi qoru. Əlbəttə insiniyyətlər olacaq. Ermənistanda indi dövlət yoxdur. Yaxşı, əgər belə bir vəziyyətsə və əslinə qalsa, belə bir vəziyyət həqiqətən də və belə olan halda niyə görə də biz onların problemini həll eləməyək? Zəngəzura baxaraq biz asanlıqla o problemi özümüz həll eləyə bilərik. Əgər onlar o problemin ümumiyyətlə varlığını anlamırlarsa və nəzərə alsaq ki, bizim hələ Zəngəzur dəhlizimiz mütləqdir. Bəli. Niyə görə də biz özümüz o problemi həll eləyirik? Bilirsiniz, burada həm imkanlar çoxdur, həm də çox maraqlı bir ideyalar da gəlir. Təbii ki, günah ermənilərin özündədir ki, belə bir fikirlər meydana gəlir. Ancaq həqiqətən də əgər onlar bizim sərhədlərimizi tanımırlarsa, deməli, Zəngəzur məsələsi də havadan asılı vəziyyətdə qalır. Vaxtı ilə bolşeviklərin dövründə elə bir üçün bir paket razılaşma əldə olunmuşdu. Qarabağ Azərbaycandadır, onun muxtariyyəti var. Zəngəzur isə verildi Ermənistana. Yaxşı, yaxşı pis o vaxtı biz 70 il Sovet dövründə buna riayət etdik. Ermənilər bunu pozdular. Elə bir olmaz ki, sən bir əgər bir paket razılıq iki bənddən ibarətdirsə, sən birini pozursansa, deməli ikincisi də qüvvədən düşür. Deməli Zəngəzurun Ermənistana verilməsi də qüvvədən düşür. Onlar niyə Qarabağla bağlı rəsmi olaraq ərazi iddialarına çıxış edə bilərlər, biz isə Zəngəzurla bağlı çıxış edə bilmərik. Onlar bizim sərhədləri tanınsaydılar, o başqa məsələ. Onlarsa bizim sərhədlərimizi tanımaq istəmirlərsə, deməli öz sərhədlərində tanımırlar. Deməli bütün bu ərazi sual altındadır ki, hələ baxmaq lazımdır ki, tarixən bu kimin olub və hansı dövlətin deməli qanunu bir ixtiyarı var və gücü var, imkanı var ki, onlara nəzarət etsin. Belə getsə, biz gecə tezi Dağlıq Qarabağa yox, Ermənistanın öz ərazimizdə bir muxtar vilayət statusunu təşkil etməli olacaq. Onun üçün onlar da, yenə deyirəm, dövlət kimi onlar artıq indi fəaliyyət göstərmirlər. Dövlət deyilən anlayış və onlarda yoxdur orada. Tamam, dünya praktikasına nəzər salanda, məhz sərhədlə bağlı problemlər yarananda bu öz həllini necə tapır? Düzdür, adətən hərdən xəritəyə baxırsan, çox belə düz xəttlər görsənir, bu ələxsus da Afrikanın şimalındakı ölkələrdə. Bəli, bəli. Və başa düşürsə ki, burada sadəcə xətt keşi qoyub, sərhəd deyiblər ki, bu sənin, bu sənin. O kabinetdə çəkilən bir sərhədlər, kabinetlərdə çəkilir. İkinci variant, xəttlərin, sərhədin əyri olması başa düşürsən ki, burada tamam başqa bir prinsiplər həyata düşür. Və eyni zamanda mənim ikinci dünya müharibəsindən sonra Fransa ilə Almanya arasındakı sərhədin konkretləşdirilməsinə bağlı bir məqamlar da yadıma düşür ki, Strasburg Fransada qalır, Sar vilayəti Almanyada. Düzdür, fransızları və yaxud da ki, almanları taciklərlə, qırğızlarla, qazaqlarla, özbəklərlə, ermənilərlə fərqə qoymaq düz olmazdı. Hər millərin özünün düşüncə tərzi, dünyaya baxış bucağı var. Amma hər bir halda bu dünyanın özünün bir praktikası var yəqin ki. Praktikalar çoxdur. Bilirsiniz, əzim, siz sadaldığınız o variantların hamısı mövcuddur. Biri var, bu təbii yolla həll olunur. Misal üçün, dövlətlər arasında çay var. O çayın üzrə sərhəd də gedir. Və dağlar var. Dağın o tayı, o dövlətdədir, bu tayı ərazi isə deməli buradadır. Yəni göl var, gölün yarısından elə bir üçün bu qərar verilir ki, bu gölün bir hissəsi o tərəfdədir, bir hissəsi bu tərəfdədir. Bu təbii coğrafi baxımdan təbiətin öz yaratdığı müəyyən bir sərhədlərdir ki, çox hallarda xalqlar buna riayət edirlər ki, nə bax, dağın o tayında onlardır, bu tayında da bizik. Bu təbii olan yaranan bir sərhədlərdir. Ancaq elə var ki, konfliktlərin əsasında yaranıb, müharibələrin əsasında yaranıb. Onda da misal üçün, barışıq elan olunubsa, ərazi mübadiləsi olunub. Necə siz dediyiniz, misal gətirdiyiniz üçün, Strasburg Fransanın ərazisindədir, ancaq bu Ezas tərəfdə, orada bəli, Almaniyanın tərəfində. Mən də bir misal gətirdim ki, vaxtilə bolşeviklər
Azərbaycanın ərazisi olan Zəngəzuru verdiler oraya. Ancaq bizim de hələ minnət də bizə qoyurlar üçün Qarabağ sizdə qaldı da. Ancaq bu da deyirəm Sovetlər dövründə istər istəməz bunu bir biz məcbur idik buna riayət eləməyə. Ancaq bunu pozan da elə erməni tərəfi oldu. Və bir məsələ də var. Müharibədən sonra müharibəni başlayan, təcavüzü başlayan ölkə və sonra da məğlub olan ölkə adətən öz bu əməllərinə görə cavab verir və qiymətini ödəyir. Ya pulla, ya zavodlarla, ya ərazilərlə. İndi bu Ermənistanın Azərbaycana qarşı bu təcavüzü, torpaqların işğalı, bu qədər vurulan zərbənin altından onlar görək nə cür çıxacaqlar, nə ilə bunu ödəyəcəklər. Torpa mı? Pulları yox, zavodları yox. İnşallah. Ancaq torpaq var. Minnətdaram sən. Çox sağ olun, uğurlar. Sağ olun. Politolog Eldar Namazovla məhz bu istiqamətdə danışırdıq. İstiqamət həqiqətən də ölkələr arasında sərhəd münaqişələridir ki, artıq Orta Asiya ölkələrinin arasında bu yenə də alovlanmağa başlayıb. Şükür olsun ki, artıq son ayda olan məlumatlara görə həmin ölkələr bir-birləri də masa arxasında danışıqlara keçməyə hazırdırlar. Əla, bizə də o lazımdır. Çünki məhz həmin dövlətlərin ərazisindəki münaqişə Azərbaycan olaraq bizə heç bir vaidə lazım deyil. İstər dini, istər mədəni, irsi, iqtisadi fərq eləməz istənilən istiqamətdən bizə bu müharibələr sərf eləmir. Salamat qalın, əsası olun.